Xocavənd rayonunun Tux kəndindəyik. Məhz bu məkanda hər il ermənilər müxtəlif festivallar təşkil edirdilər və bu festivallara xaricdən qonaqlar dəvət edirdilər və onları inandırmağa çalışırdılar ki, bu yerlər tarixi erməni torpaqlarıdır. Və ermənilərin zaman-zaman bu yerlərin dirçəldilməsi ilə bağlı dediklərin nağılları da eşidirdik. Amma gəlib gördüyümüz mənzərə isə göz qarşısındadır. Dağıdılmış, viran qalmış Azərbaycan evləri. Əgər həqiqətən də bu ev ermənilərin olsaydı, onların tarixini əks etdirsəydi, yəqin ki, onlar bu evlərin bu vəziyyətdə olmağı ilə barışmazlar və onu təmir edərdilər. Amma mənzərə isə göz önündədir. Tux kəndi Azərbaycanın ictimai-siyasi həyatında kifayət qədər mühüm rol oynayan şəxslər bəxş etmişdir ictimai-siyasi həyatımıza. Azərbaycan Xalq Cumhuriyyəti dövründə Rabitə və Yollar Naziri olmuş Xudat bəy Məlik Aslanov. Eyni zamanda Bakı şəhərində metronun çəkilməsi ideyasının ilk müəlliflərindən biri də məhz o hesab edilir. Başqa bir məşhur Tuğdan çıxmış şəxsiyyətlərimizdən biri Cavad bəy Məlik Yeganovdur. Hansı ki Cavad bəy Məlik Yeganov yenə də Xalq Cumhuriyyəti dövründə mühüm rol oynamış şəxsiyyətlərdən biridir. Hal-hazırda qarşısında dayandığımız binalar da məhz Tuğda Məlik Sarayı və yaxud da Məlik Yegan Sarayı adı ilə adlandırılmışdır. Biz bilirik ki, Tuğ kəndinin əhalisi albanlar olub, xristiyan albanlar olub və daha sonra qeyd etdi ki, qıpçaqlar da burada əhalinin formalaşmasında müəyyən rol oynayıblar. Tuğ məliklərinin isə müxtəlif tarixi mənbələr göstərir ki, nəinki Tuğ məlikləri, Qarabağ məlikləri digər ərazilərdə Nadir Şah dövründə köçürülüblər. Eyni zamanda bunların erməni deyil, alban olduğunu təsdiqləyən Rus çarlarına yazılmış kifayət qədər məktublar var. 18-ci əsrin 20-ci illərində yazılmış, Qarabağ məlikləri adından yazılmış məktublardan birində açıq şəkildə bunlar özlərini erməni məlikləri deyil, Ağvan, Alban məlikləri şəklində adlandırmışlar və burada yaşadıkları dövrdə də məhz bu gördüyümüz Məlik Sarayı adlanan tikililəri tikmişlər. Baxdığımız zaman Azərbaycana xas olan bir memarlıq üslubunda tikildiyini görə bilərik, qapıların, pəncərələrin tağ formasında olduğunu. Azərbaycan memarlığının ənənələrini əks etdirir və bir daha söyləmək lazımdır ki, bunlar 2000-ci illərdə güya restorasiya işləri həyata keçiriblər, amma baxdığımız zaman burada restorasiyadan əsər əlamət görünmür. Ermənilər işğal dövründə təkcə tarixi mədəni, dini abidələri məhv etmədilər, həm də onları özününküləşdirməyə cəhd etdilər. Bu abidələrdən biri də Tux kəndində yerləşən qədim Alban kilsəsidir. 2000-ci illərin əvvəllərində bu kilsəni restorasiya etmək adı ilə müxtəlif saxtakarlıqlara əl ataraq kilsəni erməniləşdirməyə cəhd etdilər. Ermənilər, sizin də qeyd etdiyiniz kimi, işğal etdikləri ərazilərdə Alban kilsələrini bunların erməni kilsəsi quruluşuna uyğunlaşdırılması üçün daim addımlar atıblar. Biz bilirik ki, Alban kilsəsi ilə erməni Qriqoryan kilsəsi arasında fərqlər olub. Həm xaçın quruluşu ilə bağlı, həm simvollarla bağlı və gördüyünüz kimi bu restorasiya, dırnaq arasında restorasiya, əslində isə saxtalaşdırma işləri aparılarkən əsas baxın hansı hissələr dəyişdirilib. Qapı ətrafındakı hansı ki dini simvolların əks olunduğu daşlar dəyişdirilib. Doğrudur, o yuxarıda xaç əks olunmuş daşı güya biraz köhnə görüntüsü verməyə çalışıblar. Amma biz bilirik ki, Qarabağ ərazisində xüsusiyyətlə daş karxanaları fəaliyyət göstərib ki, bu cür tarixi görünüş vermək üçün müəyyən kimyəvi məhlullardan belə istifadə ediblər. Amma o da saxtalaşdırılmışdır. Ətrafdakı daşların yeniliyi aydın şəkildə gözlə seçilir. Eyni zamanda pəncərə kənarlarına baxsaz, onlar da görünür. Alban kilsələri ilə erməni Qriqoryan kilsələrinin ən böyük fərqlərindən biri qurbancaqlarda üzə çıxır. Alban kilsələri daha qədim dövrə aid olduğu üçün bunlarda qurbancaqlar daha aşağı ölçülü olurdu. Ermənilər sonrakı dövrdə daha yüksək, hündür qurbancaqlar tikiblər, altar hissəsi. Və biz altar hissələrinə də diqqət yetirdikdə, dua edilən hissələrə diqqət yetirdikdə, baxın, açıq-aşkar şəkildə restorasiya adı altında saxta
laşdırma işləri görünür. Daşların sonraki dövrdə, yeni dövrdə hazırlanaraq burada, buraya düzüldüyü açıq aşkar şəkildə, aydın şəkildə bunları görmək olar və yaxud bəzi kilsə divarlarının bəzi hissələrində daşların, baxın, hansısa daşların çıxarılıb, sonra yerinə başqa daşların yerləşdirildiyini də biz açıq şəkildə görə bilirik.